Avropa İttifaqının Azərbaycanla daha yaxın münasibətlər qurmaq istəməsi, Ermənistanın hər iki tərəfi bir-birinə qarşı qoymaq siyasətinin iflasa uğraması deməkdir. Kanal 13 xəbər verir ki, bunu reportun Rusiya bürosuna Moskva Dövlət Universitetinin kafedra müdürü politolog Alexey Fenenko bildirib. Politologun sözlərinə görə, Ermənistanda əvvəlcə Serj Sarkisyanın, sonra da Nikol Paşinyanın iqtidara gəlməsi ilə əhali arasında Cənubi Qafqazda Avropa İttifaqı üçün ən mühüm tərəfdaş ölkənin məhz Ermənistan olduğu barədə səhv qənaət yaranmışdı. Ermənilər elə bilirdilər ki, hər münaqişəli vəziyyətdə Avropa İttifaqı və NATO məhz onların yanında olacaq. Hətta Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın bütün Avropa İttifaqının proqramlarından çıxarılacağı barədə fikir vardı. Amma bütün bu gözləntilər tamamilə əksi gerçəkləşdi. Ekspert bildirib ki, Avropa İttifaqı tam pragmatik mövqe tutaraq strateji cəhətdən potensialı olmayan, həm də münaqişəni davam etdirməyə çalışan Ermənistanla yox, geniş ehtiyatlara da, konkret iqtisadi nailiyyətlərə də malik ölkə olan Azərbaycanla əməkdaşlıq etməyə üstünlük verir. Azərbaycanla münasibətləri genişləndirmək üçün Avropa İttifaqı həmin ölkə ilə iqtisadi və nəqliyyat bağlantılarını qurmalı yaxud da təkmilləşdirməlidir deyə Rusiyalı politoloq vurğulayıb.